Azərbaycanın haqq işi beynəlxalq səviyyədə tanınır. Bu ölkənin uzun müddət apardığı diplomatik siyasətin nəticəsidir ki, dünya Azərbaycanın ərazi bütövlüyünü dəstəkləyir. Prezidentin köməkçisi Hikmət Hacıyev bugün keçirilən briefingdə bildirib ki, bu dəstək həm də Azərbaycanın qoşulmama hərəkatının Türk Şurası kimi qurumların sədri olması və bu istiqamətdəki fəaliyyəti ilə bağlıdır. Briefingdə həmçinin Ermənistanın digər ölkələrdən döyüş meydanına gətirdiyi muzlu dəstələr barədə məlumat verilib. Bugün Azərbaycanın mərd oğulları illərdə həsrətində olduğumuz torpaqlardan xoş müjdələrlə sevindirir bizləri. Cəsurlarımız həsrətində qaldığımız o yerlərdə Azərbaycanın yeni tarixini yazır. O şanlı tarix ki, hələ bundan sonra çox illər qürur və fəxrlə danışılacaq. Danışılacaq bir məqam da var. Çətin relyefdə, çətin şəraitdə aparılan ikinci Qarabağ müharibəsi. Böyük bir coğrafi miqyasda biz götürsək, o qədər də böyük olmayan ərazi görünə bilər. Amma orada olan atıcı silahların sayına, həcminə, onların konsentrasiyasına, onların atəş sıxlığına görə bəlkə də dünyada ikinci elə bir məntəqə yoxdur. 30 il ərzində müxtəlif iyanələr və hədiyələr hesabına Ermənistan tərəfindən orada gördüyümüz kimi böyük həcmdə silahlar və sursatlar toplanmışdır. Demək olar ki, elə bir məntəqə yoxdur ki, ora artilleriya zərbəsi, minamiyot zərbəsi və digər yüksək dağıdıcı gücə malik olan silahların atəş məntəqəsindən kənar olsun. Bax, belə bir şəraitdə Azərbaycan rəşadətli oğulları bizim torpaqlarımızı işğaldan azad edirlər. İgidlərimiz qabaqdadır. Düşmənə nəfəs almağa belə imkan vermir. Bizlərə isə hər bir əməliyyatın çətinliyini nəzər alıb, səbrlə gedişatı gözləmək qalır. Bəli, səbir və təmkinlə. Ayıqlığımız, sayıqlığımız özümüzdə olmalı, rəsmi mənbələrin açıqlamadığı hər bir xəbərdən uzaq durmalıyıq. Ona görə ki, belə məqamda tələskənliyimiz qəhrəmanların həyatı bahasına başa gələ bilər. Addım ba addım biz irəliləyirik və hər bir torpağımızı da böyük bir rəşadət göstərərək azad edirik. Ona görə də azad edilmiş hər bir qarış torpağımızın bizim qəlbimizdə böyük bir yeri var, qürur mənbəyimizdir və bundan fəxr durmayalıq. Bəzən gözləntilərimiz olur. Təbii ki, bu gözləntilərimiz də haqlıdır, əsaslıdır. Çünki biz 30 ildir bu torpaqlarımızın işğaldan azad olunmasını gözləyirik. Amma cəbhədə vuruşan əskərlərimizin o canı bahasına, qanı bahasına, onların o mübarizəsini biz tam layiqincə yüksək səviyyədə qiymətləndirməliyik. Onların o düşmən atəşi altında torpaqlarımızı azad etməsini də tam təfərrüatı ilə başa düşməliyik. Müdafiə Nazirliyinin ən son açıqlaması da hazırda bütün döyüş istiqamətlərində üstünlüyün Azərbaycan ordusunda olmasına xəbər verir. Bugün ən gərgin döyüşlər Ağdərə, Xocavənd, Zəngilan və Qubadlı istiqamətlərində davam edib. Düşmənin bir neçə istiqamətdə xeyli sayda canlı qüvvəsi, 4 ədəd qrad yaylım atəşli reaktiv sistemi, 1 ədəd kub zenit raket kompleksi, 9 ədəd müxtəlif tipli topu, 2 ədəd sursatla dolu yük maşını və sursat ambarı, o cümlədən cəbhədə uçuş keçirtməyə cəhd göstərən taktiki pilotsuz uçuş aparatı məhv edilib. Düşmən Azərbaycan ordusunun döyüş taktikası ilə məqsədyönlü şəkildə bütün istiqamətlərdə sıxışdırılır, ağır itkilər verərək geri çəkilməyə məcbur edilir. Xeyli sayda hərbi qənimət ələ keçirilir. Hazırda qoşunlarımız əməliyyat şəraitinə nəzarət edir. Erməni hərbiçilərinin itirdikləri mövqələrə etdikləri hücumlarının da qarşısı alınıb, bütün istiqamətlərdə sıxışdırılan düşmən geri çəkilməyə məcbur edilib. Aysel Nəbiyeva, Həsən İltürk, ARB Xəbər.